Rusiya Müdafiə Nazirliyinin sülh məramlıları Dağlı Qarabağda vəziyyətin gecə-gündüz izlənilməsi və təşkəs rejiminə əməl olunmasına nəzarəti 27 müşahidə məntəqəsində həyata keçirir. Report xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, Rusiya sülh məramlıları noyabrın 23-dən Qarabağda 530 hektar ərazini 201 kilometrdən çox yolu minalardan təmizləyib. 751 tikilini yoxlayıb və partlayış təhlükəsi olan 23530 obyekt aşkar olunaraq zərərsizləşdirilib. Nazirlik bölgədə hər hansı insidentin baş verməsi barədə məlumat açıqlamayıb.